Euzubillahimineşşeytanirracim. Bismillahirrahmanirrahim. Allahın salamı, rəhməti və bərəkəti üzərinizə olsun. Vahabilər ki, iddia edirlər, insan öldü, qutardı, getdi. Qəbirləri ziyarət etmək olmaz, küfürdür. Dünyasını dəyişmiş insanların ruhuna Quran oxuyub, Yasin oxuyub, savabını hədiyyə etmək olmaz. Zikr edib, savabını ölülərin, dünyasını dəyişmişlərin ruhlarına hədiyyə etmək olmaz. Küfürdür. Peyğəmbər bunu etməyib və biz də etməməliyik. Halbuki mənim bir neçə videom var bu haqda. Bunu söyləyən kəslərin özlərinin səhih saydıqları kitablardan hədislər gətirib onlara sübut etmişəm ki, Peyğəmbər özü qəbirləri ziyarət edib, Peyğəmbər özü qəbirlər üstə dua edib. Peyğəmbərimiz qəbirstanlığın yanından keçərkən o qəbirstanlıqda qəbirlərdə yatanlarla söhbət edib, onlara salam verib. Bu mövzuya aid sizlərin nəzərinizə bir hədisi də çatdırmaq istəyirəm. Usul-i Kafidə, Usul-i Kafi kitabında İmam Kazım əleyhissalamın, yəni 7-ci imamımızın və İmam Rıza əleyhissalamın, yəni 8-ci imamımızın sahabələrindən biri, yəni o həm İmam Kazımı görüb, həm İmam Rızanı. İmam Rıza əleyhissalama deyir, atam aton üçün və babaların üçün deyəndə, yəni İmam Rızanın babası kimidir? İmam Sadiq əleyhissalam. O gəlir çıxır Məhəmməd Peyğəmbərə qədər. Yəni İmam Rızanın atası İmam Kazım, İmam Kazımın atası İmam Cəfər-i Sadiq, İmam Cəfər-i Sadiqin atası İmam Baqir əleyhissalam, onun atası İmam Zeynul əleyhissalam, onun atası gəlir İmam Hüseyin əleyhissalam, orada İmam Həsən, İmam Əli və Peyğəmbərimiz özü. Babalar deyəndə gəlib Peyğəmbərə qədər çatır. Deyir ki, atam aton üçün və babaların üçün hər Ramazan ayında Quran oxuyub, hədiyyə edirdi. Mən də istəyirəm sənə və sənin atalarına Quran oxuyub, hədiyyə edim. Bunun əcri mənim üçün nə olacaq? İmam Rıza əleyhissalam ona cavabı belə olur. Qiyamət günü onlarla olacaqsan. Bu hədisdən bizlərə məlum olur ki, Quran oxuyub, Yasin oxuyub, ehsan verib, onun savabını dünyasını dəyişmişlərə hədiyyə etmək olar. Peyğəmbər və onun əhl-i beytinə Quran oxuyub, hədiyyə etsoy, qiyamət günü İmam Rızanın verdiyi bu cavaba əsasən biz onlarla bir yerdə olacağıq. Allah hər bir kəsin etdiyi bütün gözəl əməlləri qəbul etsin, qıldıqları namazları, oxuduqları Quranları, verdikləri
Allah yolunda ehsanları qəbul etsin inşallah. Əssalamu aleykum və rəhmətullahi və bərəkatuhu.